السلام عليكم يا أهل بيت النبوة وموضع الرسالة ومختلف الملائكة ومهبة الوحي. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. إن خير المستمعين رب اشرح لي صدري ويسر لي لساني يفقه قولي. صلى الله عليه وعبد الله المستشهدين ورحمة الله وبركاته. سلام değerli dostlar. Keçən dəfə bu mövzunu yarımçıq qalmışdıq ki, Həzrəti İmam Hüseyn əleyhissalatu vəssalam Müslim ibn Əqilə məktub yazır və onun məktubuna cavab yazır. Deməli, o zaman ki, Həzrəti Müslimi Həzrəti İmam Hüseyn əleyhissalam göndərəndə, Məkkədən gələndə, Kufiyyə tərəf hərəkət eləyəndə, Öncə Mədiniyə baş çəkir. Mədinədə Peyğəmbər Əkrəmin qəbrini ziyarət edir sallallahu əleyhi və ali və lazım işlərini gördükdən sonra, qohum əqrəbaları ilə görüşdükdən sonra iki nəfər də özü ilə götürür, yola bələdçi olan insanlarla gəlir. Cufənin oradan gələndə Hicazın qumlarının orada qumluq bir yerlərdə təəssüflər olsun, yolu itirirlər və orada çox çətinliklərdən sonra o iki nəfər can verir. Həzrəti Müslim isə çox çətinliklərlə üzləşdikdən sonra, huşunu itirdikdən sonra orada bir bədəvi qəbilələrdən birisi o həzrəti tapır və nicat verir. Bir müddət orada qalır. Ramazan, mübarək Ramazan ayı olur və o zaman Həzrəti İmam Hüseyn əleyhissalatu vəssalama bir məktub yazaraq deyir ki, bəs bəlkə bir yenidən bir gözdən keçirdək. Bu nəsə bu dəfəki gəlişimiz biraz xoşuna gəlmir Müslümin əqlin. Çünki o qədər çətinliklərlə üzləşir. Düşünür ki, bəlkə də Allah istəmir budur. Bu qorxudan iləri gəlmirdi. Əgər də biraz qorxusu var isə Müslümin əqlin, o İmam Hüseyn əleyhissalamın qorxurdu ki, olmaya birdən gələr Kufədə sonra bu necə ki, bunların başına o işlər gəlmişdi. Elə bir şey başına gələ bilərdi İmam Hüseyn əleyhissalamın. O yüzdən məktub yazır və məktubda da deyir ki, bunu bir yenidən gözdən bəlkə keçirdəsən ki, bunu. Çünki qorxuram ki, belə işlər baş verər. Həzrət də o məktuba cavabən buyurur. Həzrət bu işə cavab olaraq buyurur ki, Əmma bəd, fəqət xəşitu əndə yəkunə həmdükə ələl kitabı iləyyə fil istifai minəl vəchhi ləzi vəccəhdükə ləhu illəl cübnə fəmzi bi vəchhikə ləzi vəccəhdükə fi və səlam. Yəni, Allah həmd və Peyğəmbərə salam və salavatdan sonra buyurur ki, Mən, yəni Həzrət buyurur ki, sən heç nədən qorxma, sənə deyilən görəvini və vəzifəni yerinə yetir. Hər şey inşallah Allah Taalanın istədiyi kimi olacaq. Yerinə yetir, yoluna davam edə və səlam. Sonra Həzrət Məkkədə bir məşhur xutbəsini buyurur. O xutbəni siz əzizlər oxuyun mən və tərcümə eləməyə çalışım. Buyurdu ki, Elhamdülillahi və maşaallah və la quvvətə illə billah və sallallahu alə rəsuli. Həmd olsun o Allaha və Allaha və Allah dalan istədiyi olacaq. Allah dalan başqa heç bir qüvvət, bir qüdrət sahibi yoxdur və onun rəsuluna da salam salavat olsun. Quddəl məvtu alə vüldə ədəmə məxəttəl qilədətə alə cidil fətəd. İnsan bəşərin boynuna elə ölüm elə biçilib ki, elə bir qadınlara gərdənlər, yəni ki, qadınlara hicab yazılan kimi öyləcə də ona yazılmış. Burada da bir işarə var,
kadınların örtükdə olmasını təsdiq buyurur ki, necə ki, kızlara, kadınlara özlerini öpmək necə vacib yazılmışdır. Öyle de Bəni Adəmə ölüm yazılıb. وَمَا أَوْلَهَنِي إِلَى أَسْلَافِ اِشْتِيَاقَ يَعْقُوبَ إِلَى يُوسُفُ وَخَيَّرَ لِي مَسْرَعًا أَنَا لَاقِيهِ كَأَكْرِ. Bəli. Bunun mənası budur ki, buyurur, mən öz əslafımı, yəni Peyğəmbər Əkrəmi, ata babalarımı görməyə o qədər də, o qədər iştiyaqım var ki, necə ki, Yaqubun oğlu Yusufu görməyə iştiyaqı var idi, onu istəyirdi. Və Allah Taala bu məsələni də mənim üçün ixtiyar eləyib və bu cür olmalıdır. Və mən görürəm ki, elə bir gözümlə görürəm ki, nə cür nəvavis və kərbəla üstündə, baxın, Həzrət öncədən buyururdu. Öncədən buyururdu ki, kərbəla adına kimi demişdi. Çünki bazıları elə yazırlar ki, güya Həzrət, məsələn, bilmirdi şəhadətini. Onu da ona görə deyirdilər ki, insan bilərəkdən ölümü bitmək nə dərəcədir? Ki, buna işarə edəcəyiz inşallah. Bilərəkdən insan ölümə gedəməz. Bilərəkdən, yəni, Allah Taala da buyurur ki, öz əlinizlə özünüzü təhlükəyə atmayın. وَلَا تُلْقُوا بِأَيْدِيكُمْ اِلَّا تَحْلُكَ. Öz əlinizlə özünüzü təhlükəyə atmayın. Nə tər olur? İşte Həzrət bilirdi. Bu məsələni bilirdi. Buradan da dəlillərimiz var. Buyurur ki, mən nə cür görürəm ki, Nəvavis və Kərbəla çölündə nə cür məni tikə-tikə edib ac qarınlarını və torbalarını doldururlar. Mənim əhdimlə böyle, mən bunu görürəm. La mahisə ən yevmin xoddə bil qələmə rizallahi rizana. Bizlər Allahın rizasına, biz əhl-i beyt razıyıq. Nəsbiru alə bəlaih, onun bəlaqına dözərik, səbr edərik. Və yuvəfbiyənə ucurə sabirin. Mən təşud ən rəsulillahi lühmətuhu, bəl hiyə məcmuətun ləhu bi xətirətil xud. Təqərrubihim aynı. Buna səbr edəcəyiz və Allah Taala da bizə inşallah müvəffəq eləsin, sabirlərin səbrini bizə əta eləsin və yuncuzubihim va'duhu əla və mən kənəqin. Sonra buyurur ki, kim bizimlə gəlmək istəyirsə, bazilən muhcətəhu. Muhcət qəlbin qanıdır. Kim qanını vermək istəyirsə, kim bunu əməl eləmək istəyirsə, o zaman nə olsun? Müvəddinin alə liqa illahi nəfsəhu və özünü Allahla liqa eləməyə, liqaullaha hazırlayırsa, fəliyərxəl məna, bizim də gəlsin. Yəni, ölümdən xəbər verirdi və onun da olanların da öləcəyindən, şəhərdə yetişəcəyindən xəbər verirdi. Və inni rahilun musbixən inşaallah. Mən sabah gedirəm Məkkədən Kufəyə doğru. Kim də gəlmək istəyirsə mənimlə gələ bilər. Bu cür. Burada bazı sözlər var. Deyirlər ki, niyə görə insan Həzrət bilərəkdən, nətər olur ki, bilərəkdən ölümü seçdi? Budur. Baxın, imamdır. İmamlardır. İmam Həsən və İmam Hüseyn onlar Seyyidə Şəbabi Əhləcənlə İmaman Ləvqam Əvqəəd. Onlar əgər səbr etsələr də, onlar əgər sülh eləsələr də, ya da əgər onlar qiyam etsələr də, quruq eləsələr də, onlar imamdırlar. Onlar öz nəzərlərini gözəl bilirlər mənim nəzərim. Amma biz də bunu anlaya biliriz, Həzrətim. Baxın, zaman əvvələn o zaman deyildi. Həzrəti İmam Həsən əleyhissalamın zamanındakı kimi deyildi ki, Həzrət İmam Həsən əleyhissalam səbr eləməyinə və sülh eləməyinə nə qədər əhl-i beytlərin, şiələrin danlarını qorudu. Yoxsa onları bir-bir artıq onları Muaviyə onları öldürürdü və aradan aparırdı. Bununla Həzrət onların qanlarını, mallarını, namus, irslərini qorudu. Amma
gezdim məsələsində dediyimiz kimi məsələ biraz başqa türlüdür. Gezi artıq açıq-aşkar fisk edirdi. Bir də ki, Muaviyyənin və onun zamanında İslam bilirsiniz, elə bir tərzdə idi ki, Rum tərəfdən və başqa tərəflərdən, başqa ölkələr tərəfindən həmişə şey ehtimalı var idi, həmlə ehtimalı var idi və İslamın ümumiyyətlə aradan getmək ehtimalı var idi. Amma artıq burada elə idi ki, İslam demək olar ki, hər bir yerə nüfuz eləmişdi. Elə bir qorxu yoxdur. Amma içəridən qorxu var idi. İçəridən. Onun üçün İmam Hüseyin əleyhissalatu vəssalam görevini bunda gördü ki, bəli, əmr və məruf nəhyəzmələri insanlara çatdırsın, başa düşsünlər və o da ancaq bu şəkildə olur. İnanın, əgər hansı bir imam o biri imamın yerində olsaydı, aynı cür, aynı rəftar edəcəkdir. Bu bir qanundur, bir qanun kullidir. Heç bir imam, deyəlim ki, Əmir Əl-Mömin Əl-İslamın zamanında başqa türlü şey ixtixaz eləməzdir. Ya əgər İmam Kazım Əl-İslamın zamanında başqa türlü eləməzdir. İmam Sadiq və İmam Baqir Əl-İslamın zamanında görür ki, bir şərait yaranır və o həzrətlər o şərait edirlər. Bəni Ümeyyə ilə Bəni Əbbasın başı qarışır bir-birinə. Gözəl bir şərait yaranır. Elə bir adada da var ki, inləş Allahın zaliminə biz zalimin. Və o zaman onlar görəvlərini nədə görürlər? Dərs dinaydə. Neçə min şagird onları yetirirlər, onların dərslərinə gəlirlər. Və məarif-i İslamini və əhl-i birini yayırlar. Və gördüyümüz kimi hədislərin çoxusu da istər əhqam konusunda olsun, əqaid, əxlaq konusunda İmam Baqir və İmam Sadiq əleyhissalama çox qayıdır. Niyə görə? Çünki gözəl bir şərait var idi. Və inanın, əgər o şərait, deyəlim, İmam Səccəd əleyhissalamın da olmuş olsaydı, İmam Səccəd əleyhissalam da aynı şeyi yapacaqdı. Eyni şeyi edirdi. Yəni, o dərsləri görürdü. Amma o həzrətə, sonra Kərbəla hədislərindən sonra o həzrətə imkan olmadığına görə, daim kontrol altında olduğuna görə, o həzrət dua ilə orada da Səhifə-i Səccadiyyə adlı duada çox gözəl, bütün maarif-i İslamını çox gözəl bəyan etmiş, orada deyiləcək sözləri həzrət buyurmuş. Ona görə Əhl-i Beytənin İslam öz görevlərini daha gözəl bilirlər. Onlar bilirlər nəyi, nə zaman, necə eləmək lazım olduğunu. Və burada ancaq bir məsələ də deyim siz əzizlərə. Hədisdə var ki, Aşura vaxtı dinlər gəlirlər və onların böyüyü gəlir İmam Hüseyin xidmətinə və buyur, ərz eləyir ağaya ki, ağa icazə ver biz bu qovumu alt üst elə, yerlə yiksan edəlim. Bu zaman Həzrət buyurur ki, vallahi mənim müddətim sinfimdən çıxır. Amma bu arada onlar imtihan olmuşlar. Onlar ki, iman iddiasındadırlar. Onlar ki, namaz qılırlardır, tutur. Amma onlar zamanənin ən pis insanlarıdır. Mənim kimi birisi ilə imtihan olmalıdır. O yüzdən bunu qəbul eləmir və normal insanların gücü ilə, belə deyəndə, normal güclə onlarla müqabilə eləyir və mübarizə eləyir və bu cür olur. Və bir məsələ də vardı, o günkü söhbətimizi biraz yarımçıq qaldı mənim əzərim ki, buyurur ki, Həzrət, əgər dininiz olmasa da, heç olmasa dünyanızda azad insanlar olun. Əvvəlan dediyimiz kimi, şəraiti nəzərə alalım. Elə bir şəraitdə Həzrət onu buyurdu ki, onu daha gözəl anlamaq üçün, yəni o peyğamı daha gözəl anlamaq nə deməkdir, o şəraitə nəzər salalım. Həzrətin bütün yaranı dünyada etmiş, şəhid olmuş, hətta 6 aylıq körpəsi dediyimiz, şəhid olmuş Həzrəti Əli Əsqər əleyhissalatu vəssalam və heç bir şey qalmamış artıq və o zaman da Həzrət duruşduqdan sonra artıq atdan da inir və yıxılır və elə bir dərzdə bu zaman insanlar düşünürlər ki, artıq İmam Hüseyin əleyhissalamın artıq mübarizə eləməyə artıq bir heyi yoxdur və bir-birilərini sibqət edərək o insana bənzərlər əlbəttə, insan demək də olmur onlara. Çadırlara hükmə keçmək. O zaman Həzrət buyurur,
Ya Şiyyəti Ali Əbi Sufyan, ey Əbu Sufyanın alının, yəni ailəsi Şiyələri, tərəfdarları, yəni Bənu Ümeyyə tərəfdarları. İn ləm yəkun ləkum dinu və kuntum lə təxahun əl-məad və kunu əxraran fi dünyakum. Əgər sizlərin dininiz yoxsa və maaddan da qorxmursunuzsa, bəzi insanlar var ki, dini yoxdur. Amma görürsən, bir şeyləri deyir, maad məsələsini görürsən, deyir, bəli, insanlar karma deyilən bir şey deyirlər, insan bir yer olacaq orada cəzasına. Belə baxanda dindar deyil, namaz deyilir, oruç deyilir, dini yoxdur. Amma bu şeyləri qəbul edir. Əzəz bu ki, əgər ikisi olsa, iki qorxarsa, dini olsa, qorxar, eləməz bu şeyləri. Yəni, maadə ehtiqadı olsa, eləməz bu şeyləri. Amma əgər bunlar da yoxsa, heç olmasa dünyanızda hür olun, azad insanlar olun, qul olmayın. Qulun ki, düşüncəsi hətta belə özünə bir şey eləyə bilmir, ancaq düşünür, o ağasının dediyini oturur. Həsət buyurur ki, ahirətiniz yox, dininiz də yox, sonuçta dünyanızda azad insanlar olun, düşünün. Necə ki, Həzrəti Hür düşündü. O da onların içindeydi, düşündü və azad, azadanə düşündü. Onların düşündüyü kimi düşünmədi, onların buyurduğu əmirlərinin dediyi kimi düşünmədi, farklı şəkildə düşündü. Farklı şəkildə düşündü və elə bir qədəm atdı ki, özünü, necə deyərlər ki, cəhənnəmdən çıxartdı və cənnətin böyük güşələrinə gətirdi. Yəni, elə bir məsələ oldu. Və Həzrət buyurur ki, bərci o ilə əhzabikum. Tamam, əgər sizin dünya ada inqiladınız yox, dininiz də yoxsa, azad olun və öz əslinizdə, əsəbinizə qayıdın. İnkuntum urbən təmatəz olun. Necə ki, deyirdiniz ki, necə deyirdiniz ki, biz ərəbik, ərəbdə, mənim əzlərim, ərəbin bəzi, necə deyirlər, məramları var idi. Çox da onlar insanlar idilər, onlar, deyəlim, bir zamanlar ərəb, cahili ərəb idi. Amma onların bəzi məramları vardı, bəzi şeyləri ölkərinə çox istəyirdilər, ağır bilərdilər, nəng bilərdilər. Məsələn, var, hədislərdə var ki, əgər birisi, gəlin, qadına əl qaldırırdısa, tutalım, onun nəsildən, nəsləndər, nəsillər boyu deyərdilər ki, məsələn, sən filan kəsdən ki, sənin dədən, məsələn, qadına əl qaldırırdı. Ya sən filan kəsdən ki, sən filan. Onlarda da bəzi şeylər arıydı. Və Həzrət də onu buyurur. Buyurur ki, qayıdın öz ərəbliyinizə, o miqdar əgər qayıtsaz ərəbliyinizə, cahiliyyət ərəbliyinə qayıtsaz, şeylər onlarda da düşdü. İnsanın, hənuz insanın canı var, sən onların hücum edirsən hərəminə, həmin edirsən gözünün qabağında. Bunu heç bir ərəb eləməz. Bu çox doğrudan da damarlarda qanı donduran bir məsələdir. Bu zaman deyir Şimr əleyhin lə'nə, orada İmam Hüseyin əleyhissalatu vəssalam səsimiz alaraq deyir ki, nə deyirsən? Nə deyirsən bu cür, nə demək istəyirsən? Bu zaman Həzrət buyurur ki, Ənəlləzi uqatilukum, Şimrə buyurur, və tuqatiluni. Mən sizinlə vuruşuram, siz də mənimlə vuruşursunuz. Və nisa'u ləysə aleyhinnə cünar. Qadınların burada bir təqsiri yoxdur, biz vuruşuruq, gəlin biz bir-birimizlə vuruşalım. Fəmnə'u ətətəkum ənil təarruzi ləxərəmi madumtu hayya. O və utatukum, yəni o necə deyirlər, o yalquzaqlarınızı, o kahtarlarınızı oradan uzaqlaşdırın. Mən necə qədər ki giriyəm mənim hərəmə təarruz eləməsinlər, hücum eləməsinlər. Bu zaman deyirlər ki, o Şimr indi özünü göstərmək üçün deyim ya ərəbliyini göstərmək üçün cəmaatda deyir ki, bəli, qayıdın geri. Sonra İmam Hüseyin Əl-Sələt Vəsələmə ərz edir ki, doğrudan da sən yəni görün, Əhl-i Beyt Əl-Əmin gözəlliyi, özəlliyi elədir ki, düşmən belə etiraf edirdi. İnanın, düşmənlər belə etiraf edirdi. Mən yazıblar ki, Maviyyə ağlayardı, görərdi. Allah ona lənət desin əlbəttə, o xəbis, xəbis insana. Amma Əli Əleyhissalam o bilirdi ki, kimlə vuruşduğunun farqındaydı. Və
Ömer Səd məlum bilirdi, kimlə vuruşduğunun farkındaydı. Ama dünya elə tutur ki, adamın gözü nəhsə əmmara o gün dediyimiz kimi, mənim əzizim, nəhsə əmmara insanı elə bir tərzə qoyur ki, gətirir insanı yezid eləyir, evini ziyat eləyir və s. və ilah. O yüzden insan, elə sözlərimiz hep qayıdır bu məsələ ki, insan gərək nə qədər ki əlində imkanı var, nəfsini başlamaqla məşğul. Bir de bir məsələ deyim siz əzizlərə, o da bundan ibarətdir ki, baxın, əvvələn bu həzrətin məzlumiyyətinin şiddətini göstərir bu məsələlərə. Yəni, inanın kafir də olsa o məsələlə baxanda, o aşura səhnələrinə baxanda qəlbi tav gətirməz, hönkür-hönkür ağlayır. O insanlar görün ki, nə qədər də alçaq birisi idilər ki, o cür işlərə mübadirət edir, birbaşa o işlə məşğul olurlar. Və Həzrəti Əmir əleyhissalatü vəssalam, Əli əleyhissalam o zaman ki Xəndək döyüşündə nə cür vuruşur, amma o Əmr ibn Əbdəvədin o libası ki çox qiymətli bir libası, dünyada ən qiymətli libaslardan, dəbirdədən idi, dirəklərdən idi, onu onun bədənindən çıxartmır, halbuki onun haqqı idi, amma bunu eləyir. Hətta onu deyirlər ki, gedin, çıxart bunu eləmir. Ya məsələn, gəlib onu, deyəlim ki, başını kəssin ya başqa şeylərləsin. Bunları eləmədi Həzrət ki, onlar bunu eləyər qarşı tərəf. Bu zaman deyir, onun bacısı gəlir və baxır, deyir ki, ağlaya-ağlaya gəlir, amma ona baxanda artıq ağlamır. Deyir, mən daha ağlamıyorum. Çünki sən kərim bir adamın əlində öldürsən. Sənin nə paltarını çıxardır, nə sənin muzdə eləyib, üzvlərini kəsib. Sən elə bir insanın əlində öldürsən ki, o çox kərim öldürür. Bunu ya, ama onlar neyin edilir? Onlar elə o zamandan belə şəhid elədikləri ilə nə bir rəftar edərdilər. Həzrəti Həmzənin nə bir ciyərlərini çatdı Maviyanın anası. Nə cür o Həzrətin mübarək bədəninin, qulaqlarının dodan, onları kəsdi və özünə bir şeylər yaptı bu boyunbağı kimi. Neysə, və İmam Hüseyin əleyhissalamda o cür və şəhidləri də o cür şəhidlər. Və şəhidləri üzərində nə bir atları şeylərdir. Bu qədər mənim əzizlərim. Ələ lə'nətullahi aləl qəvmin zalimin seyə'ləmun ləzinə zaləmu əyyəmun qələdin yəngəlib. Assalamu aleykum ya ahlə beytin nubuvvə وموضع الرسالة ومختلف الملائكة ومهبة الوحي